Bir Yusuf'u ben büyütmüşüm burada. Ama ben ikincisine hoca bakabilmirəm. Apardım, koydum icra hakimiyyətinin qabağına, qəşəcə. Gəncədə az yaşlı bacı və qardaşı küçəyə atan nənə özünə belə haqq qazandırır. Bildirir ki, uşaqları artıq baxa bilmir. Ona görə 2 yaşlı Mir Yusif Cəlilovu və onun 4 aylıq bacısı Mələk Cəlilovanı Gəncə şəhər icra hakimiyyətinin binasının qarşısına qoyaraq ərazini tərk edib. Qızım narkoman olduğuna görə vəziyyət şərait bu. Bax belədir. Mən uşağımı burada böyütdüm zülümlə, o böyük oğlan uşağını. Burada heç kim deyə bilməz ki, heç bir qonşu deyə bilməz ki, mən onu, o yekəni, oğlanı, tək canımdan burada böyütməmişəm. Onu heç bir qonşu deyə bilməz. Çünki Allah var, Allah insanın başına bir daş salar. Bu bir, ikinci. İkincini doğub gətirib üstümə qoyanda, mən ona baxa bilmədim. Az yaşlı bacı və qardaşın küçəyə atılması məsələsi ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən tam nəzarətə götürülüb. Araşdırmalara başlanıb. Bildirilib ki, Mələk Cəlilova Bakıda yerləşən körpələr evinə, Mir Yusif Cəlilov isə Gəncə uşaq evinə yerləşdiriləcək.